kimi Allah saxlasa, o məhv olmaz. Keçmiş zamanlarda bir yoxsul kişi yaşayırdı. Onun bir arvadı, bir də kiçik bir oğlu vardı. Bu yoxsul kişi hər gün meşəyə gedib belində bir şələ çırpı gətirərdi. Çırpını satıb qazandığı pulla ailəsini dolandırardı. Bir dəfə meşəyə gedəndə bir adam onun yolunu kəsib soruşdu. Qoca, hansını götürmək istəyirsən? Halal qazanılmış 1 manatı, yoxsa haram 10 manatı? Qoca cavab verdi ki, halal qazanılmış 1 manat haram yolla əldə olunmuş 10 manatdan yaxşıdır. Onda tanımadığı şəxs cibindən 1 manat çıxardıb qocaya verdi. Kişi çox sevindi. Üz tutdu bazara. Gördü ki, bir quş satırlar. Qoca pulu verib quşu aldı. Evinə gətirdi. Quşu oğluna hədiyə elədi. Qoca meşəyə gedib çırp-çırpı yığıb satmadığı üçün həmin gün onlar ac qaldılar. Ancaq oğlanın başı quşa qarışdığından aclıq hiss eləmirdi. Səhər quş qanadlarını çırpdı. Ağzından bir qızıl pul düşdü. Yoxsul ailə bu xoşbəxtliyə sevindi. Quş isə hər gün onlara bir qızıl pul bəxş etməkdə davam edirdi. Sən demə, bu quş dövlət quşu, xoşbəxtlik və var dövlət quşu imiş. Yoxsul ailə varlandı, qayğısız yaşamağa başladı. Bir müddət keçdi, qoca öldü, arvad və oğlu yalnız qaldı. Bir dəfə ana bazarlıq etmək üçün bazara getdi. Bazarda cavan bir kişi ilə tanış oldu. Kişini evinə dəvət eləyib, ona evlənmək təklif elədi. Quşu da kişiyə göstərib dedi ki, bu quş hər gün onlara bir qızıl pul verir. Kişi getdi bu əhvalatı dostu olan dərvişə danışdı. Dərviş dedi ki, kim bu quşun başını yesə, o padişah olacaq. Bundan sonra kişi arvada dedi ki, quşun başını kəsib ona verməsə, onunla evlənməyəcək. Axmaq qadın da quşu kəsib bişirdi. Evində qonağını gözləməyə başladı. Oğlu məktəbdən qayıdanda gördü ki, quşunu kəsiblər, ağlamağa başladı. Uşağı çox sevən qonşu qarı həmin vaxt onlardaydı. Qarı uşağın anasına dedi ki, uşağa biraz quşun ətindən ver, bəlkə sakitləşdi. Ancaq anası quşun ətindən uşağa vermədi. Belə olanda qarı quşun kəsilmiş başını axtarıb tapdı, onu otda qızardıb uşağa verdi. Uşaq başı yedi və sakitləşdi. Qonaq gəldi, qadın quşu süfrəyə qoydu. Qonaq soruşdu, bəs quşun başı hanı? Başını oğluma verdilər, çünki o quşdan ötürü ağlayırdı deyə qadın cavab verdi. Bu sözləri eşidəndə cavan kişi ayağa durdu. Qadına dedi ki, onunla evlənməyəcək. Sabah gün qadın kişinin yanına getdi. Soruşdu ki, o niyə onunla evlənməkdən imtina eləyir? Cavan kişi dedi ki, əgər arvad quşun başını yeyən uşağın başını kəsməsə, ona verməsə, onda o heç vaxt onunla evlənməyəcək. Cavan kişiyə bəslədiyi məhəbbətin təsirindən ağlı qaçmış ana şeytan təhrikinə qulaq asdı. Qərara gəldi ki, öz bircə balasının başını kəssin. Bunu da dayə bilirdi. Ona görə də uşağı oğurladı, onunla başqa ölkəyə qaçdı. Səfək qadın öz oğlundan da, məşuqundan da, qiymətli quşundan da məhrum oldu. Bu arada qarı ilə uşaq gəlib bir şəhərə çatdı. Orada qarı bir babanın yanında işə düzəldi. Onlar uşaq böyüyənə, güclü və ağıllı gənc olana qədər orada yaşadılar. Bir dəfə bu şəhərə çox yaxşı ox atan bir bahadır gəldi. Amma onun yayı o qədər möhkəm idi ki, onun özündən başqa heç kim onu darta bilmirdi. Bu bahadır o yerin padişahına müraciət eləyib dedi. Kim mənim yayımı çəksə, mən ona 1000 manat verəcəyim. Amma əgər heç kim onu darta bilməsə, onda mən şəhərdən 10.000 manat tələb edəcəyim. Padişah şəhərin bütün güclərini başına yığdı. Lakin onlardan heç biri yay çəkə bilmədi. Bu zaman babanın köməkçisi padişaha xəbər göndərdi ki, o bahadırın yayını çəkə bilər. Padişah oğlana baxdı, ona inanmadı. Çünki o hələ çox gənc idi. Amma gənc ona dedi ki, o yayı çəkə bilər. Bunu edəcək əvəzində heç nə almayacaq. Uzun müddət çörəyini yediyi şəhər üçün bir də lovğa yad elinin təkəbbürünü azaltmaq üçün bunu edəcək. Padişah onun yarışa çıxmasına razılıq verdi. Bütün şəhər meydana yığıldı. Bahadır öz yayını və oxunu gəncə verdi. Gənc onu elə möhkəm dartdı ki, yay da, ox da parça-parça oldu. Pəhləvan pərt oldu, çıxıb getdi. Bundan sonra babanın nökəri padişahın sevimlisi oldu. Padişah onu öz yanına gətirdi. Oğlan sarayda yaşamağa başladı. Bir müddət keçdi.
Bir gün padşaha xəbər verdilər ki, onun ölkəsində əjdaha peyda olub. Bu əjdaha yolu üstündə olan hər şeyi dağıdıb, məhv eləyə-eləyə şəhərə tərəf gəlir. Bu xəbər padşahı sarsıtdı. Dedi ki, kim onun təbələrini bu əjdahadan xilas etsə, öz qızını ona verəcək. Padşahın sevimlisi, babanın keçmiş nökəri bildirdi ki, o əjdahın qabağına çıxmaq istəyir. Amma padşah ona qıymadı. Dedi ki, sən hələ çox gəncsin. Nəhənglə bacarmazsan, məhv olarsan. Amma gənc cavab verdi ki, onun heç bir doğması yoxdur. Əgər o əjdaha ilə mübarizədə təsadüfən həlak olsa, heç kim padşahı irad tutmayacaq. Buna görə o padşaha yazılı iltisam verdi. Əvəzində də padşahın dilindən kağız aldı ki, əgər o əjdahaya qalib gəlsə, padşah öz qızını ona verəcək. Bundan sonra o padşahdan onun şəxsi kəhər atını, xəzinə saxlanılan yerdə saxlanılan zəhər hopdurulmuş şəxsi qılıncını istədi. Padşah arvadını və qızını 20 minlik ordusunu götürüb getdi tamaşa eləməyə. Bir müddətdən sonra gördülər ki, əjdaha onlara tərəf gəlir. Onda gənc çıxdı əjdahanı qarşılamağa. O əjdahaya yaxınlaşaraq ox atdı. Əjdaha özünü itirdi. Gənc onun lap yanına gəldi. Gördü ki, ox girib onun sağ gözünə. Cəld atdan düşdü, əjdahın başını üzdü. Bunu qorxudan ora yaxın gələ bilməyən orduya xəbər verdi. Qalib əjdahın başını 4 atın üstündə padşaha göndərdi. Padşah onu görüb dövlətinin böyük bir bəladan xilası üçün Allaha şükür elədi. O yoxsullara çoxlu pul payladı, xeyli qurban kəsdirdi. Hamı gəncin igidlik və qorxmazlığını təriflədi. Padşah ona xələt verdi. Bundan sonra öz vəzirlərini və başqa əyanlarını bir yerə yığdı. Onlara dedi ki, vəd eləyib, öz qızını gəncə verməlidir. Hamı padşahın qərarından razı qaldı. Toya hazırlaşdılar. Bu arada padşah münəccimi dedi ki, bu adam nə vaxtsa dövlət quşunun başını yiyib, ona görə padşah olacaq. Təmtaralı toy çaldılar, padşah qızını gəncə verdilər. Bundan sonra padşah öz təbələrini yığdı, onlara dedi, mənim oğlum yoxdur, özüm də qocalmışam, öz işimin öhdəsindən gələ bilmirəm. Bu gənc mənim kürəkənimdir, əjdahanı öldürdü, sizi ondan xilas elədi, mən istəyirəm onu öz yerimə padşah qoyum. Bununla razılaşın. Hamı razılaşdı. Gənc padşah oldu. Bir müddətdən sonra yeni padşah öz anasını və onun məşuqunu axtarıb tapdı. Öz oğlunu tanıyan ana hərəkətindən xəcalət çəkdi. Bağışlanmasını istədi. Onun məşuqunu isə asdılar.